20 manata görə qonşusu tərəfindən döyüldü. Ay Allah, qadını öldürdülər. Vay, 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 vay. İnsult keçirdi. Əli ayağı bu şəkildə geriyə bilmir. O qadın deyir ki, bu xəstəliyi Şəhlan boynunda qoyur. Sözlüm ayı dilləttirəcəm. Dərlanın başqa bir qonşu ilə də dava etdiyi ortaya çıxdı. Dəhşət. Efirə verə bilmirəm o görüntüləri. Dərlan sahibənin müalicə xərclərini ödəyəcəkmi? Məni sən döyəcəm. Kömək eləyin, yazıqdır. Bu, getsin müalicəsini elətdirsin. Bugün səni axtarıram da.